Hadisə ötən gün 17 radələrində Şəki şəhəri Axundov prospektində baş verib. 23 yaşındakı gəncin idarə etdiyi minik maşınında yanğın baş verib. Yanğını söndürmək üçün əraziyə Şəki rayon dövlət yanğından mühafizə hissəsinin texnikası və şəxsi heyəti cəlb edilib. Yanğın nəticəsində maşının mühərrik hissəsinin yanar konstruksiyası yanıb. Rəhman Həkimzadə, Elgiz Abdurrahmanov, Dünya TV.